Salam dəyərli gizli gündəm izləyiciləri, xoş gördük hər birinizi. Bugünkü verilişimiz bildiyiniz kimi jurnalist Rasim Əliyevin ölümü ilə nəticələnən cinayət hadisəsi, ardından isə uzun sürən istintaq və məhkəmə prosesi başdan bugünə kimi ictimaiyyətin diqqətindədir. Bir müddət öncə məhkəmə prosesi yekunlaşdı və ittiham olunanlara da hökm olundu. Bugünkü qonağımız hüquqşünas ekspert Musayev İlqardır. İlqar bəy, xoş gördük sizi. Xoş gördük sizləri, minnətdaram ki, verilişinizə dəvət etdiniz. Buyurun. İlqar bəy, deməli cinayət işi ətrafında ajitasiya hələ də davam eləyir. Bu məsələdə adı ən çox hallananlardan biri də futbolçu Cavid Hüseynovdur. Ona da həmçinin hökm oxunanların içində 4 il cəza kəsildi. Lakin bu hökm cəmiyyət tərəfindən bildiyiniz kimi bir mənalı qarşılanmadı. Bir çoxlarına görə Cavid Hüseynov bu məsələdə günahsızdır, verilən cəza həddindən artıq ağırdır və ya əksinə düşünülmüşdür. Ardından isə sizin Cavid Hüseynovun ittiham olunduğu maddələr barədə açıqlamalarınız, bir sıra uyğunsuzluqların olduğunu deməyiniz, bir sıra saytlarda və sosial şəbəkələrdə də işıq üzü gördü və xeyli izləndi. Bu barədə fikirlərinizi bölüşməyiniz maraqlı olardı. Ona görə mən sizə bir sual verim ki, ümumiyyətlə, Cavid Hüseynovun ittiham olunduğu maddələrlə daha öncə hansısa işində vəkillik təcrübəniz olubmu? Var. Və yaxud da ki, təcrizxanalarda bu maddələrlə ittiham olunan və hansısa müddətdə azadlıqdan məhrum olanlar olubmu? Bəli, təcrübədə bu maddə ilə əlaqədar işlər olub və hal-hazırda da var. Bu maddə ilə əlaqədar məhkumluq həyatı yaşayan şəxslər var. Amma istərsəniz, mən ilk öncə təqsirləndən şəxs Cavid Hüseynova istinad olunan maddəni bir analiz etmənizi, əgər mümkün isə vaxtımız varsa, qısa bir analiz aparmaq istərdim. Çünki hər şeydən öncə hərəkətə və ona istinad olunan maddəyə düzgün analiz edilməlidir. Bunlar edilmədən kimisə bir mənalı şəkildə cəmiyyətdə günahkardır, günahsızdır kimi bir obraz yaratmaq doğru olmazdır. Və hər şey ədalətdə olmalıdır, hesab edirəm ki. 307-ci maddənin analizini qeyd etdiniz, mən mətbuatda vermişdim. Yəni, var idi belə bir şey. 307-ci maddənin ictimai təhlükəliliyi ondan ibarətdir ki, şəxs ağır və ya xüsusilə ağır cinayətin hazırlanmasını və ya törədilməsini bilir, amma dövlət orqanlarına xəbəri vermir. Həmin maddənin ikinci bəndinin ictimai təhlükəliliyi ondan ibarətdir ki, şəxs qabaqcadan vəd etmədən hansısa bir ağır və ya üçüncü bənd olaraq xüsusilə ağır cinayəti gizlədir. İlk öncə həmin maddələri təhlil olunmadan, analiz edilmədən kiməsə onları istinad etmək doğru olmazdır. Həmin maddələrin obyektiv, subyektiv səbəblərini araşdırmaq lazımdır. Həmin maddələrin obyektiv, subyektiv unsurlərini araşdırmaq lazımdır. Və hesab edirəm ki, bunlar araşdırıldığı zaman kifayət qədər ziddiyyət tapmaq olur ki, Cavid Hüseynova qarşı bu günlərin biz şahid oluruq ki, bir ittiham irəli sürülüb və bununla da əlaqədar artıq məhkəmənin hökmü ilə məhkumluq həyatı yaşamağa başlamaqdadır. İlk öncə, ümumiyyətlə, istər istintaq, istər proses gedişində bir neçə suallar yaranır bu işlə əlaqədar ki. Çünki maddənin tövsifindən də görünür ki, ağır və ya xüsusilə ağır cinayətin hazırlanmasını və ya törədilməsini xəbər verilmədiyi zaman vətəndaşın, şəxsin bir öhdəliyi yaranır ki, geçsin devlət orqanlarına bu haqda məlumat versin. Və bu, istərsəməz bir sual yaranır. Şəxs törədiləcək və ya hazırlanacaq və ya törədilmiş cinayətin ağır və ya xüsusilə ağır olacağını hardan bilməliydi? Nə formada bilə bilərdi? Və istintaq bunu necə müəyyən etdi ki, Cavid hazırlanan cinayətin ağır və ya xüsusilə ağır olacağını qabaqcadan bilirdi və onun öhdəliyi var idi ki, bu haqda məlumatı dövlət orqanlarına və ya təhlükəsizlik orqanlarına verməli idi. Bu sual cavabsız qalıb. İstər istintaqda, istər məhkəmədə. Bu suala cavab verilməyib. Və WhatsApp yazışmalarından da, telefon mesaj yazışmalarından da müəyyən olunur ki, yəni Cavid... Ümumiyyətlə, üzr istəyirəm, bundan öncəki məhkəmələrdə vəkil bu sualı veribmi, bu sualı qoyubmu? Mən o vaxtda bilgili deyiləm ki, vəkil yəni, o sualı verib, verməyib. Çünki o məhkəmədəki çünki araşdırmışsınız vəkilin, onun vəkilin çıxışı ilə mən bilgili deyiləm bu mövzuda. Bilməm, ola bilsin ki, verib. Böyük ehtimalında vermiş olar vəkil, hörmətli vəkildir, Adəm müəllim.
böyük ehtimalla da sualları verib, amma cavab tapa bilməyib yəqin ki. Amma ikinci məsələyə gəlir. Cinayətin gizlədilməsi məsələsi. Hadisə baş verəndən 5 saat, 6 saat sonra cinayətin üstü açılır və tərəflər məsuliyyətə cəlb olunur, istintaqa cəlb olunurlar. Və orada belə bir sual yaranır. Hansı cinayətin gizlətməyə cəhd ediblər və nəyə nail olublar? Hansı cinayət gizlədilmiş qaldı? Çünki axı biz 307-ci maddənin tövsifi ilə tanış olduğumuz zaman müəyyən olunur ki, 307-ci maddənin obyekti ədalət mühakiməsidir. Yəni, şəxs hər hansı bir törədilmiş cinayətin gizli saxlanması yolu ilə ədalət mühakiməsinin gerçəkləşməsinin qarşısını alır. Hadisədən 5 saat keçdikdən sonra hadisə açılıb, təqsirkarlar istintaqa təhvil verilib, hansı cinayət hadisəsi gizli saxlanıldı ki? Və Cinayət Məcəlləsinin 307-ci maddəsinin 2-ci bəndinə qabaqcadan vəd vermədən cinayəti gizlətmə və maddənin özündən də müəyyən olunur ki, tələb olaraq orada şəxsin hər hansı bir cinayətin, onun alət və vasitəsinin və ya sübutunun, dəlilinin gizli saxlanılması nəticəsində hər hansı bir cinayətin açılmasının qarşısını almaq məqsədi güdülür. Və mən sual verirəm ki, bizim konkret bu işimizdə təqsirləndirilən şəxs hansı cinayətkarı, hansı alət və vasitəni, hansı sübut və dəlili gizli saxladı və bunun nəticəsində də cinayət açılmamış qaldı. Yoxdur belə bir şey. Yox, əgər istinad olunan maddənin səbəbi Cavid Hüseynovun xəstəxanaya gedərək zərər çəkmiş şəxsi, mərhum Rasim jurnalist qardaşımızı, Rasim Əliyev xəstəxanada ziyarət etməyi, onun könlünü almağa çalışmağı nəzərdə tutulursa və bu hərəkət ona cinayəti gizlətmə kimi təqdim olunursa, qarşısına qoyulursa, bu qəbul olunmazdır. Və əlbəttə ki, ümumiyyətlə, qanunda vaxt limiti var mı, məsəl üçün? Xeyr, qanunda vaxt limiti yoxdur, amma qanunda bir mənalı şəkildə müəyyən olunub ki, cəhd yox, Cinayət Məcəlləsinin 307-ci bəndi cəhdi istisna edir. Yəni, cinayət başa çatmalıdır. Hansı cinayət başa çatmalıdır? Yəni, gizli olaraq nə məqsəd güdülüb ki, hansı hədəf qoyulub ki, mən bunu gizli saxlayacağım bu cinayətə və bu hədəfə də çatılıb. Yoxdur belə bir şey. Və istisna da olunur Cavid Hüseynova təqsirləndirilən və artıq müttəhim deyək də, məhkum deyək. Bəli. İstinad olunur ki, hadisədən sonra hadisəni törətmiş yaxın qohumuna öz xahişi ilə WhatsApp telefon yazışmalarının silinməsini xahiş etmişdir. Yəni, burada cinayətin gizlədilməsi, məqsədi güdülməsi necə qəbul oluna bilər və istintaq olsun, məhkəmə olsun, necə bu qənaətə gələ bilər ki, burada hədəf cinayətin gizlədilməsi idi? Ola bilməzdimi ki, Cavid Hüseynov özünü törətmədiyi bir əməl nəticəsində istinad olunacaq hər hansı bir günahlandırmadan suğurtalamış olurdu. Burada cinayət gizli mi saxlanılır? Xeyr. Və biz araşdırmalarımız nəticəsində görünür ki, bax, bu məsələn, ziddiyyətlər... Məsələn, əgər özünü suğurtalamış olurdusa da yenə həmin məsələyə qayıdırıq. Ola bilməzdimi ki, məsələn, onun ümumiyyətlə xəbəri olsun ki, hansı məqsədlə gedilib oraya? Bu mümkün olası şey deyil axı. Bax, gəlin belə danışaqında. 307 birinci maddə ağır və xüsusilə ağır cinayətin törədilməsini əvvəlcədən hazırlıq aşamasında olsun, törədildikdən sonra xəbərin olub verilməməsindən gedir. Burada mübahisə, belə deyək də, bədənə xəsarət yetirilməsi nəticəsində dəymiş, yaranmış bir cinayət tərkibli əməldir. Bunu belə deyək, bu hadisənin baş verməsindən şübhəli olan bir şəxs, Cavid Hüseynov olsun, siz olun, mən olun və ya qeyrisi olsun, hər hansı bir hadisənin baş verəcəyini bilirik. Şübhəliyik, bilirik ki, bax, hər hansı bir problemə görə bu ziddiyyətli məqam yarana bilər, bu problem yarana bilər və tərəflər bir-birinə xəsarət yetirə bilərlər. Amma biz cinayətin hazırlıq aşamasında, hardan bilə bilərik ki, törədiləcək cinayət ağır və ya xüsusilə ağır olacaq? Bunu bir hüquqşünas olaraq mən sual verirəm.
Yəni mənəvi olaraq mənəvi məsuliyyət olaraq bəli, kiməsə nəyisə ittiham vermək olar, istinad edə bilərsən ki, bax sən bunu deyə bilərdin, amma deməmisən. Bunu edə bilərdin, etməmisən. Amma hüquq olaraq biz bunu eləyə bilmirik. Çünki hüquq olaraq şəxs hardan bilə bilərdi ki, hadisə törədildiyi zaman, hadisə yerində zərər çəkmişə, törədiləcək, vuruləcək zərər ağır və ya xüsusilə ağır zərər olacaq. O zaman məsələn, hətta bu işin yəqin ki az çox mətbuatdan təqib etmişsiniz. Bəli. Hətta zərər çəkmiş xəstəxanaya yerləşdirildikdən sonra öz müalicə həkimi belə onun aldığı xəsarətin dərəcəsini ölçə bilməyib ki, bəli, nəticəsi də ağır oldu. Yaxşı, həkimi belə, müalicə həkimi belə müəyyən edə bilmədiyi bir xəsarətdə kimisə kənar bir şəxsi və ya bu işlə əlaqəsi olan bir şəxsi ittiham etmə ki, sən ağır və xüsusilə ağır cinayətin törədiləcəyini bilirdin. Zərər çəkmişin bu dərəcədə ağır xəsarət alacağını bilirdin, amma xəbər verməmsən. Vermək də öhdəliyin idi. Buna istinad etmək olardı mı? Əlbəttə ki, bu mümkün deyildi. Və bu ziddiyyətli məqamlara görə də hesab edirik ki, Cavid Hüseynova qarşı irəli sürülmüş ittihamın hüquqi əsası yoxdur. O zaman bu prokurorun maksimum cəza istəməsi, hakimin isə həmin maksimum cəza verməsi cəmiyyətdə hər hansı bir ümumiyyətlə nəyəsə işarə kimi qəbul olunur. Bu zaman siz hüquqi cəhətdən onu qeyri-adi hal sayırsınız. Əslində maksimum cəza deməyək ona, maksimuma yaxın bir cəza deyək ona. Maksimuma yaxın bir cəzadır, yuxarı həddə olan bir cəzadır. Çünki maddənin sanksiyasında hətta cərimələr belə var. Həm 371-də də var, birinci bənddə də var, ikinci bənddə də cərimələr nəzərdə tutulur və hər iki bənddə də azaddan məhrum etmə cəzası var. Amma biz məhkəmənin hökmünə baxdığımız zaman görürük ki, təyin edilmiş cəzalar maksimum həddə yaxın bir cəzalardır. Mən şəxsən öz praktikamdan belə bir şey hər zaman özümə prinsip olaraq bilmişəm. Mən günahsız bir insanın məhkum edildiyi zaman ona veriləcək cəzanın ağırlığını və yüngüllüyünü mübahisə pidmət etmirəm. Mən bir mənalı şəkildə bəraat deyirəm. Günahı yoxsa cəza almamalıdır. Əgər günahı varsa, o zaman biz verilmiş cəzanın azlığını və ya çoxluğunu müzakirəyə çıxara bilərik. Və bugünlər mənim şəxsən müzakirəyə çıxaracağım məsələ günahsız bir insanın məsuliyyətə cəlb edilməsi məsələsidir. Məsələn, o həmin o dediyinizə uyğun olaraq qeyd edeyim ki, sualım da həm də oradadır. Məsələn, Cavid Hüseynov Azərbaycan Milli Komandasının üzvü, düzdür, bunu biraz mübahisələndirmək istəməzdim. Məsələn, şəhid övladı da Allah rəhmət eləsin. Allah himayəsində rəhmət. İki az yaşlı uşağı var və daha öncə cinayət məsuliyyətinə heç bir zaman cəlb olunmuyub. Ona hər hansı yüngülləşdirici hal da tətbiq olunmadı və maksimuma yaxın cəza verildi. Buna münasibətiniz, yəni bu fikirlərinizi bundan sonra bildir. Bu məhkəmənin gəldiyi bir nəticə idi. Hesab edirəm ki, məhkəmə də əgər... Təbii ki, cinayət olursa bunun heç bir aidiyyəti olmur. Məhkəmə də əgər Cavid Hüseynovu bu cinayət hadisəsində günahkar bilirdisə, daha humanizm yanaşa bilərdi olaya. Verəcəyi qərarda daha humanizm nümayiş etdirə bilərdisə, bilib zaten, daha humanizm yanaşa bilərdi məsələyə, daha az ağır cəza növü seçə bilərdi. Amma mənim müzakirə edəcəyim bir məsələ deyil o. O məhkəmənin gəldiyi nəticədə mənim müzakirə edəcəyim məsələ odur ki, Zavidə ümumiyyətlə istinad edilən, ona qarşı irəli sürmüş ittiham heç bir əsası yoxdur. Yəni siz bir dəfə, yəni bir mənalı şəkildə, bir mənalı şəkildə bəraat almalıdır. Çünki onun törədiləcək əməlin ağır və ya xüsusilə ağır olmasını bilib də xəbər verməməsi və ya həmin cinayət hadisəsinin gizlədilməsində əməlinin, hərəkətinin sübuta yetirildiyi mənim üçün şübhəlidir. Yəni onun bəraət alması hüquqi tərəfdən də əsaslıdır. Təbii ki. Əməl yoxdursa, cəza da yoxdur. Həmin əməldə qəsd yoxdursa, cəza da yoxdur. İndi apellyasiya şikayəti vermişsiniz. Bundan nəsə gözləmək olar mı? Apellyasiya şikayətini, bəli, bu işlə əlaqədar apellyasiya şikayəti verilib. Hesab edirəm ki, bir üst məhkəmə, apellyasiya instansiya məhkəməsi. Bildiyim qədərlə vəkil də olmaq istəyir, vəkil olacaqsınız, işi götürmüşsünüz. Böyük ehtimalla artıq biz məsələdə müqaviləyə bağlamışıq artıq tərəflər olaraq. Böyük ehtimalla müdafiəçisi olacam Cavid Hüseynovun. Mən hesab edirəm ki, bir üst məhkəmə bu işə daha ədalətli yanaşacaq. Haqq və ədalət öz yerini tapacaq.
Oldu. Təşəkkür edirəm gəlişinizə gəldiyiniz üçün. Sağ olun. Sağ olun. Əziz kanalın izləyiciləri, bugünlük bu qədər. Gələn verilişlərdə görüşmək ümidi ilə sağlıqla qalın.